əsrlər bundan əvvəl olan qəhrəmanlıqlarının sayını, hesabını bəlkə də unutmuşuz. Amma mənə belə gəlir ki, bu qəhrəmanlıqların, bu igidliklərin, bu cəsurluğun ən yüksək zirvəsi 33 düşmən taxtağı altında olmuş torpaqlarımızın azadlığı uğrunda. Öz canlarından keçmiş şəhidlərimiz, qazilərimiz bütün dünya tarixində ilkə imza atdılar. Onların bu qəhrəmanlığı, bu könüllü hərəkəti heç bir xalqda, heç bir ölkədə olmuyor. Biz bugün